misalımız belə ki, Avropadan gələn qonaqlar olur da kişilər. Az burada şortu geyinəndə, qısa geyinəndə geyimlərin hər kəs normal baxır. Amma özümüzkilər geyinəndə, məsələn siz şortu geyinsən hər kəs gülər sizə. Bəli. Sizcə səbəb nədir? Səbəb odur ki, hər kəsin öz layığı var da. Onlara bu yaraşır, bizə də bu yaraşır. Ya sizə şortu yaraşmır? Yox, yaraşmır. Geyinmisiniz heç? Yox, geyinməz. Bəs necə birisi yaraşmır? Yaraşmır da, kişiyə yaraşır mı? Bir yoxlayın da, bəlkə yaraşır. Yox, yaraşmaz. Yaraşmaz, heç kirə yaraşmaz. Sağ olun. Bax, Maykada şortu qısa geyinir. Amma özüm, məsələn, siz geyinsəz şortu, hər kəs sizə normal baxmaz. Biri pis baxar, biri yaxşı. Sizcə bunun səbəbi nədir? İnsanlar fərqli yanaşır. O, insanların fərqli yanaşmağı çox düzdür. Bizim özümüzə görə öz adət-ənələrimiz var, öz mentalitetimiz var və o Avropadan gələn şortiklə insanlara mən də nifrət edəcəm, heç də yaxşı baxmıram. Kimsə yaxşı baxırsa, o onun öz işidir. Biz azərbaycanlıyıq, müsəlmanıq, öz adət-ənələrimiz var və bizim Azərbaycanımız, Bakımız Avropanın digər yerlərindən daha gözəldir, mədəniyyətimiz də daha üstündür. Mən çox şad olaram ki, çox sevinirəm ki, bizim Azərbaycanımızın belə gözəl mentaliteti var və bundan da sevinirəm. Ancaq kimsə şortu geyinir, neyinirsə, onların öz işidir, kimsə yaxşı baxsa yenə onların öz işidir. Ancaq mən onun çox əleyhinəyəm və bizim Azərbaycanımızın gözəl mentaliteti olaraq və mən buna çox pis baxıram. Ya, məsələn, şortu geyinən insan, orada pis nə görürsünüz? Məsələn, mən şortu geyinmişəm, sizlə danışıram indi. Orada nə var pis? Yadır, onda sən bilet al, ged Avropaya. Düşünürsünüz, şortu geyinənlər tək Avropada yaşamalıdır? Avropada yaşamalıdır, elə hər şey ondan başlayır. Hər bir insanın yaşayış üçün çirkinliyi ondan başlayır. Onda belə deyək də, dayı, biz sualın davamını da gətirəm. Onda niyə biz Avropalıları düzəltdik, samolyotdan uçuruq, telefonlarından danışırıq, qidalarından yeyirik, amma şortiklərin bəyəm? İndi bilirsən nə var? Elə sən yerinə düşdü ki, məndən sual düşdü. Mən jurnalistəm, mən bunu çox gözəl cavab verə bilərəm. Onu Avropanın yaxşı yerindən götür. Yaxşı nə varsa ondan götür. Təkcə Avropadan yox, Rusiyadan da. Nə varsa yaxşı yerlərini götür. Allah sənə bu ağlı veribsə, sən hər şeyin yaxşısını götür. Niyə mənim pis şeyimi götürməlisən ki? Yox, onlar kəşfləri də o ağlından edirlər, geyimlərin də o ağlı. Onun o ağılları yaxşıdır, bu bir ağılları çox pisdir. Ola bilər. Sağ olun. Təşəkkür. Yaxşı deyəm, mənim fotoqlar. Sağ ol, qalın. Amma bizimki geyinəndə, Azərbaycanlı geyinəndə hər kəs ona pis baxır. Sizcə bunun səbəbi nədir? Bu nə? Valla mən yaxşı bilmirəm, bəli libas getirilər yaxşıdır. Ya siz şortu geyinmişsiniz indiyə qədər? Mən əslən, yox. Niyə? Geyinmərəm, xoşum gəlməz. İranda qadağan eləyiblər bunu. Hə, valla. Geyinsəz necə, neyəyərlər sizi? Heç də, gecə hamı baxar, buydalarlar. Ya asmaq söhbəti düzdür, darabatı asmaq. Yox, əslən belə bir şey yoxdur. Bəs biz belə işitmişdik. Yox, yox, belə şeylərdən yoxdur. Sizə düzgün də Azərbaycanda da kim şortu geyinsə assınlar onu. Yox, yox, yox. Niyə? Yox, əslən də basma yoxdur. Bəli, bana baxıb gülərlər onu. Sağ olun. Sağ olun. Şəhərdə çox görürük də Avropadan, xaricdən gələn vətəndaşlar şortu ilə zadla gəzəndə qonaqlar. Hər kəs onlara normal yanaşır, hörmət edir. Amma bizdə 50 yaşda kişi şortu geyinsə, hərəmiz bir sözsüzdür. O belə kişiyə bax, belə. Səncə bunun səbəbi nədir? Yaraşmır da vaxtdan bəri. Nəyə yaraşmır? Hərənin öz geyim var. Yaraşmır, düşünürsən. Hərənin öz geyim var. Onda belə çıxır ki, biz futbolu da, balıbolu da hər şey şalvarda oynamalıyıq. Bu idman da. Onda nə fərqi var? Avropalı da idmanda geyin şortik, biz də geyiniriksə, normalsa, həyatda da belə olmalıdır. Da. Sən fərq qoyursan bizimkilərlə xaricilər arasında, geyimə görə. Yox? Olsa. Yəni, bizim özümüzün milli mentalitetimiz var. O milli mentalitetə görə biz xariciləri başa düşürük, özümüzünkiləri yox. Çünki bizim milli mentalitetimizdən çıxılmamalıdır. Bəlkə dəyər vermirik özümüzkilərə? Yox, dəyər verdiyimiz üçün biz onun qarşısındayıq. Mən belə hesab edirəm. Yəni, gənclərin fikri ayrıdır, yaşlıların fikri ayrı. Ona görə də mən hesab eləyərdim ki, bizim gənclər milli mentalitetimizi unutmasın. Nəinki oğlanlar, eləcə də qızlarımız. Çünki bizim özümüzün milli qanunlarımız var. O qanundan çıxmamalıyıq. Çox sağ olun. Milli mentalitetimiz də bizim qanımızdan gələn... Sizə düzgün yanaşmadır bu? Xeyr. Ümumiyyətlə, siz necə baxırsınız? Hər bir insan istədiyi şeydə, istəyir, normal bir şeydə geyinir. Məsələn, sinif yoldaşı sizinlə bir yerə gəzməyə gedir, o şortikdə siz belə normal geyinir. Mən çalışıram ki, mənim sinif yoldaşım mənim geyindiyim tərzdə geyinsin. Mən yoldaşı qədərimi insanı tanıyaram. Sağ olun.